Digər bir açıqlama da az öncə əslində təqdim etmək istəyirdim, ancaq hərəkətli olduğu üçün zonalarda yarımçıq saxladım. Söhbət Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzlinin elə bu istiqamətdə verdiyi açıqlamalardan gedir. Qidalar davamlı şəkildə yoxlanılır, COP29 ərazisində monitorinqlər də aparılır. Elə istəyərdim ki, sədr özü bəzi nüansları sizinlə bölüşsün. Qida təhlükəsizliyi sistemini ümumiyyətlə ayrılıqda təsəvvür eləmək mümkün deyil. Ona görə biz bu məsələyə vahid sağlamlıq prinsipi kimi baxırıq. Çünki həm qidanın, həm ətraf mühitinin, həm də insan sağlamlığının bir-biri ilə çox sıx əlaqəsi var. Bildiyiniz kimi qida təhlükəsizliyi sahəsi özündə heyvan sağlamlığını, bitki sağlamlığını və qida təhlükəsizliyini əhatə edir ki, bu da bilavasitə sonuçda insan sağlamlığına gətirib çıxarılması deməkdir. Ona görə də qida təhlükəsizliyinin bu məsələlərdə çox önəmli əhəmiyyəti vardır.